Salam, hər vaxtınız xeyir olsun. Xoş gördük hər birinizi. Mən Ağabəyli Hüsaməddin. Bugün sizə MİQ və sertifikasiya imtahanının proqramına uyğun olan suallar izahlayacağım. Sabah sertifikasiya imtahanı verəcək bütün ibtidai sinif müəllimlərinə uğurlar arzulayırıq. İnşallah hər birinizin qarşısına ürəyiniz istəyən suallar çıxar və rahatlıqla bu sualları yaza bilərsiniz. Bugün işlədəcəyim suallarda diqqətlə fikir verin. Bu tipli suallar imtahanda da qarşınıza çıxanda rahatlıqla yaza biləsiniz. Və həmçinin müsahibə dərslərimizə imtahandan sonra qoşulmaq istəsəz 055 527 2599 WhatsApp nömrəsindən yaza bilərsiniz. Birinci sualımıza baxaq. 5600 manat pul 3 dost arasında bölüşdürülür. İkincinin pulu birincidən 200 manat, üçüncünün pulu isə ikincidən 400 manat çoxdursa, birinci dostun pulu neçə manatdır? Yazacağıq bura birinci gün, ikinci gün və üçüncü gün. Deməli, birinci, ikinci, üçüncü dost. İkincinin pulu birincidən 200 manat çoxdur. Birincinin puluna x verək, ikincinin puluna x üstəgəl 200 verək. Üçüncünün pulu isə ikincidən 400 manat çoxdur. Üçüncüyə də x üstə gəlsin, 200-ün üstə 400 gələndə 600 elədik. Və bunların hamısının cəmi 5600-ə bərabərdir. Toplayıram x elədi 3x üstəgəl 200 ilə 600-ü topladım 800 bərabərdir 5600-ə. Buradan da 3x bərabərdir 5600-dən çıxacağıq nəyi? 800-ü. Elədi 4800. X də bərabər 4800-ü böləcəyik 3-ə. Elədi 1600. X-imizin qiyməti oldu 1600. Bizdən soruşur, birinci dostun pulu neçə manatdır? Birinci dostun puluna x demişdik və x-in qiyməti B variantı 1600-ə bərabərdir. Keçdi ikinci sualımıza. İmtahandan qorxmayın. İmtahanda hər tip sual qarşımıza çıxa bilər. Rahat, orta, çətin hər tip sualı hazır olaq və hamısında inşallah rahatlıqla yazıb cavabını tapa biləcəksiniz. İkinci sualımıza baxaq. Perimetri 120 cm olan kvadratı 2 dənə düzbucaqlıya ayırdılar. Düzbucaqlıların perimetrləri cəmi neçə santimetrdir? Baxın, perimetri 120 olan kvadratın tərəfini tapıram ki, 120 böl 4. Tərəfi 30 santimetrdir. Bütün tərəfləri 30-dur. 30, 30, 30 və 30. Bunun da 2 dənə düzbucaqlıya ayırıram. Lap ortadan bərabər də bölə bilərəm. Bərabər olmaya da bilər. Bunun önəmi yoxdur. Bu sualımızın cavabını dəyişməyəcək. Bunu mən indi ortadan bərabər böldüyümü düşünürəm. Bərabər bölməsəm belə yenə eyni cavab alacağam. Bu barədə narahat olmayın. Yəni burada bir dənə bilməli olduğunuz məqam nədir? Baxın. Bura 30-dur. Burada 30-dur. Yeni yaranan xəttlər də 30 və 30 yarandı. Yuxarını da bərabər böldüyümü düşünsəm 15, 15, 15, 15. Yəni rahat yolla göstərmək üçün elədim. İndi hamısını toplayıram və perimetrlər cəmini tapmış oluram. Bu düzbucağlının perimetri, yəni birincinin perimetri 30, 30, 30, 90'dır. Yəni bütün tərəflərini toplasam 15, 15, 30, 30, 30. Burada da bütün tərəfləri toplasam 90 edir. 90 ilə 90, 180'i vermiş olacaq. E variantı. Təbii ki, biraz bazısı təsəvvür olan müdavimlər başa düşür ki, mən bunu ortadan 2 ilə böləndə sadəcə əvvəlki perimetrin üzərinə bir bu 30 gəlirəm, təzə bir xətt var, bu xətt. Bir də bu 30 gəlirəm, yeni xətt. Qalan heç nə dəyişmir. Yəni birbaşa 120-nin üstə 60 da gələ bilərik. Buranı görə bilmək üçün biraz bazaya ehtiyacınız var. Görə bilməsəz də narahat olmayın. Sağ tərəfdəki yolla da cavabı tapa bilərsiniz. Üçüncü yolumuz bölmə əməlində üçüncü sualımız. Bölən 16, natamam qismət 9 olarsa, bölünənin ala biləcəyi ən kiçik ədədin rəqəmləri cəmi. Baxın, biz qalığı əvvəlcə ən kiçik eləməliyik. Çünki bölünənin ən kiçik qiymətini axtarıramsa, mən qalığı da bacardığım qədər ən kiçik verməliyim. Qalıq da ən kiçik neçə ola bilər? 1 ola bilər. Deməli, hansısa bir x ədədini 16-ya böləndə 9, qalıq da 1 yazdım. Ən böyük desəydi qalığı 15 yazardım. Çünki 16-dan balaca qalıq ən böyük 15 ola bilər. Və indi x-imin qiymətini tapmaq üçün bölünəni taparkən böləni qismətə vurub üzərinə qalığı gəlirik. Yəni 16-nı vuracam 9-a və üzərinə gələcəm 1-i. Eləcə 145. 145-in rəqəmləri cəmi 1, 4, 5-in rəqəm cəmi neçə eləyəcək? 10-a bərabər olacaq. Doğru cavabımız E variantı 10. Dördüncü sualımız. Bugünkü işlətdiyim sual tiplərindən imtahanda da qarşınıza çıxacaq. Qalıqlı bölməsi, deməli həndəsəsi, dörd bucaqları, bucağı və s. 145 dərəcəli bucağın təpəsindən şua çəkməklə 2 bucaq alınır. Deməli bizim bir dənə 145 dərəcəli bucağımız var. 145 dərəcəli. Alınan bucaqların fərqi 45 dərəcə olarsa, böyük bucağın dərəcə ölçüsünü tapın. Bizim bir dənə
buradan bir şua çəkirəm. Bu bucağın birinə nə bilim bir A hərfi deyirəm, birinə də bir B hərfi deyirəm. Siz bilməlisiniz ki, A ilə B-nin cəmi 145 verir. A ilə B-nin fərqi nə verir? 45 verir. Fərqi 45-dir, cəmi də 145. Böyük bucağı tap deyir. 2 ədədin cəmi və fərqi verilibsə, böyüyü soruşsa, yəni A birinci bucaq, qabaqda olan bucaq böyük olur. Böyüyü soruşsa, verilən cavabları toplayıb 2-yə böləcəm. 190-ı 2-yə böləndə neçə eləyir? 95 eləyir. Cavabımız oldu C variantına bərabər. Müəllim, bəs kiçiyi istəsəydi 145-dən 45-ə çıxıb 2-yə bölərdim. Amma bizdən kiçiyi istəmir, böyük bucağı istəyir. 5-ci sualımıza baxırıq. 5-ci sualımız sadə bir tənlidir. Bəli, imtahanda da qarşımıza sadə formada sertifikasiya imtahanında tənlilər çıxa bilər. 220 çıxılsın 80 bölünsün. Mötərizləşdik 5x çıx 8 bərabərdir 180. 220-dən nəyi çıxsam 180 eləyər. Əvvəlcə bunu axtarıram. Buna tapmaq üçün 220-nin özündən nəyi çıxacam? 180-i çıxacam. Yəni buranın cavabı 40 verməlidir ki, mən 220-dən 40 çıxım və 80-i alım. Bərabərdir 40. 80-i nəyə bölsəm 40 eləyər? 2-yə bölsəm. Yəni 80-in özünü 40-a bölürəm. 5x çıx 8 bərabərdir 2 eləyir. 5x bərabərdir 8 sağa keçəndə toplama olur. 2-nin üstə 8 gəldim 10. 10-u 5-ə böldüm 2. X-imizin qiyməti B variantı 2-yə bərabərdir. Gəldik 6-cı sualımıza. 6-cı sualımız belədir. 5 kiçikdir, x bölünsün 2 kiçikdir 8. Bölmənin tərsi nədir? Bölmənin tərsi vurmadır. Ona görə hər birini 2-yə vuracağım. Vur 2, vur 2 və vur 2. 5-i 2-yə vuranda 10 kiçikdir x kiçikdir, yəni bu 2-lər getdi, 16. X-in yerində 11, 12, 13, 14 və 15 ola bilər. Məndən də bu ədədlərin cəmini istəyir. 11 üstəgəl 12, üstəgəl 13, üstəgəl 14, üstəgəl 15. 65 eləyəcək. Yəni bunların cəmi verdi bizə 65-i. E variantı bizim doğru cavabımızdır. İmtahanda da diqqətli olun, qaza gəlməyin. İmtahan suallarından da qorxmayın. İnşallah ki, rahatlıqla yaza biləcəyiniz suallar çox olacaq. Çevirmə sualı bu ildə qarşımıza çıxacaq. Hansı yanlışdır deyir, səhvdir deyir. 1 saat 3600 saniyedirmi? Bəli, 1 saatimiz 60 dəqiqə, 60-ı da 60-a vursam 3600 saniye edir. Burası doğrudur. 3 arımız 300.000 desimetr kvadratıdırmı? Bilməlisiniz ki, deməli desimetr kvadratından sonra nə gəlir? DM kvadratından sonra gəlir metr kvadratı, sonra da gəlir ar. 100 dəfə və 100 dəfə. Yəni 4 sıfır olmalıdır. Doğrudur. 3 arımız 30.000 desimetr kvadratıdır. Bəs 100 metrimiz 1000 desimetrdirmi? Bəli. 1 metrimiz 10 desimetrdir, 100 metrimiz də 100 desimetrdir. 40 tonumuz 400 sentinerdirmi? Bəli. 1 tonumuz 10 sentinerdir. 40 10-a vururam, olur. E variantına yəqin ki, baxmamıza artıq ehtiyac yoxdur. Santimetr kubundan sonra gəlir deməli desimetr kubu, sonra gəlir nə? Metrin kubu. Yəni burada sadəcə və sadəcə 6 sıfır olmalıydı. 3 sıfır, 2 sıfır artıq yazılıb. Ona görə bu səhvdir. Yəni 2 kub metr 2 milyon santimetr kubudan bura 200 milyon yazılıb. Yəni sıfırlar artıq yazılıb. Ona görə E variantı yanlışdır, səhvdir. 8-ci sual bizim ən sevimli mövzumuz olan ehtimal məsələlərindəndir. Belə bir sual sabahda qarşınıza çıxması böyük ehtimal olunur. Qutuda 7 yaşıl, 8 sarı, 6 mavi şar var. Qutuya baxmadan ən azı neçə şar çıxarmaq lazımdır ki, yaşıl şardan mütləq 4 ədəd olsun. Biz yaşıldan 4 dənə axtarırıqsa, yaşıl şardan 4 dənə axtarırsa, yaşıldan başqa digər şarların hamısını toplayırıq. 8 üstəgəl 6. Üstəgəl yaşıldan sonda neçə dənə istəyir? 4 dənə. Bu 4-də üzərinə gəlirik. Cavab oldu C variantı 18. 9-cu sual. Baxaq 9-a. Ambarda olan soğanın, bu sual Artinin model suallarındandır, diqqətli olun. Ambarda olan soğanın 7-də 4 hissəsinin 5-də 3 hissəsi satıldı. Ambarda 69 kiloqram soğan qaldığı məlumdursa, əvvəlcə ambarda neçə kiloqram soğan var? Baxın, ambardakı soğana x deyirəm.
Bunun 7-də 4 hissəsi deyəndə x-i 7-də 4-ə vuracağam. Yəni 7-də 4 hissəsini tapacağam. 7-də 4 x eləyəcək. Və hissəsinin də hissəsi deyəndə kəsirlər bir-birinə vurulmalıdır qaydası yadıma düşür. Hüsaməddin müəllim belə bir qayda yazdırıb. Hissəsinin hissəsindən danışanda kəsirləri bir-birinə vur. 7-də 4-ü vuracağam 5-də 3-ə. Və bu satılan hissə olacaq. Gəlin baxaq görə nə qədər hissə satılıb. 35-də 12x-i satılıb. 35-də 12x-i. Mən də 35-də 12x-i satılıbsa, nə qədəsi qalıb? 35-də 23x-i qalıb. Ay müəllim, 23 hardan alındı demək istəyirsənsə, demə, narahat olma, izah verəcəm. Yəni 35 dənəsindən 12-si satılıb. 35-indən 12-si satılıbsa, 35-indən neçəsi qalıb? 23-ü qalıb. Bu qədər sadə. Və bu qalan 35-də 23x-da nəyə bərabərdir? 69 kiloqram soğana bərabər. Bərabərlədim 69-a. Bunun məxrəci 1-dir. Çarpaz vururam. X bərabər 69 vur 35 bölünsün 23. Bərabərdir. 69-u bölürəm 23-ə eləyir 3. 35-ə vuracam. Eləyəcək 105. Cavabımız oldu. B variantı 105 kiloqram soğan. 10-cu sualımıza baxırıq. İki avtomobil eyni anda qarşı-qarşıya iki məntəqədən yola düşdü. Birinci avtomobilin sürəti 95, ikincinin sürəti 85-dir. 4,5 saatdan sonra avtomobillər görüşərlərsə, məntəqələr arasında məsafə nə qədərdir? Baxın, sabah da onluq kəsirlə bağlı qarşınıza suallar çıxacaq. Və burada biz qarşı-qarşıya hərəkət olduğuna görə sürətləri toplayırıq. 95 + 85 və alınan cavabı vururuq nəyə? Zamana. Zamanda 4,5 verilib. Sürətlər toplanılıb, zamana vurulur. Təbii ki, bəziləriniz hər birini ayrı-ayrı zamanlara vurmuşsunuz. O da doğrudur. Yəni 95-i 4,5-ə, 85-i 4,5-ə vurub toplayanlar da düz yazıblar. Eyni cavabdır. Bunu da cavab edir 810. Cavab oldu B variantına bərabər. 11-ci sualımız kater ilə bağlı sualdır. Sabah kateri görəndə imtahanda qorxmayın. Deyin ki, əşki, mən bundan da çətin katerlər işləmişəm və imtahandakı kater mənə rahat gəlir. Bir belə yanaşma eləyin, imtahanda da qorxmadan ürəkli şəkildə suallara cavab yazacaqsınız. Katerin çayın axınına qarşı 8 saata getdiyi yol, axın ilə 6 saata getdiyi yoldan 2 kilometr çoxdur. Baxın, axına qarşı gedilən yol deyəndə biz deyirik ki, kater üstəgəl çay, vur T. Axına qarşı deyəndə çıx, üzr istəyirəm. Kater çıx çay, vur T. Bu axına qarşıdır. Axın ilə gedəndə isə kater üstəgəl çay, vur T eləyirik. İndi axına qarşı zaman 8 saatdır. Mən də axına qarşı zamanı 8 saat verdim. Axın ilə zaman 6 saatdır. Bunu da yazdım 6 saat, əla. Və katerin durğun sudakı sürəti 22-dir. Gəlin katerləri silək. Yerinə 22 yazaq. Yazdım. Nə verilibsə yerinə qoyuram. 22, 22. Bir də yazıb ki, axına qarşı getdiyi yol, axın ilə getdiyi yoldan 2 kilometr çoxdur. Axına qarşı çoxdursa, axın ilə azdır. Biz də həmişə zəifin, azın, kasıbın yanındayıq. Az olanı 2-yə vurduq və bərabərləşdirdik. İndi hesablayaq. 8-i 22-yə vuranda 6 yazdıq, 1 yadda 176 çıx 8 çay. Bərabərdir. 12, 1 yadda 132 üstəgəl 6 çay, üstəgəl 2. İndi hesablayaq. 176 çıxılsın 132 çıx 2 bərabərdir. 6 çay, üstəgəl 8 çay. 176-dan çıxacaq 132-ni, çıxaq. 176-dan 132-ni çıxanda 44 edir. Çıxacam 2-ni 42, bərabərdir 14 çaya. Çay da bərabərdir 3-ə. Çayın axma sürəti 3-dür. Qaza gəlib 3 yazan müdavimlər sürətinin 2 misli istəyir. Qaza gəlmə, fesə gəl. 3-ü vurduq 2-yə, bərabərdir 6. C variantı bizim cavabımızdır. 12-ci sual. İmtahandakı yaş məsələniz bundan da rahat olacaq inşallah. Rahatlıqla yaza biləcəksiniz. Muradın yaşı Kamranın yaşının 2də 1 hissəsindən 3 vahid azdır. Deməli, Murad var, bir də Kamran var. Muradın yaşı Kamranın 2də 1-dən 3 vahid azdır. Kamrana x yazıram. Muradın yaşı da Kamranın 2də 1-dən, 2də 1 x-dən 3 vahid nədir? Azdır. Çıxılsın 3. Murad 6 il əvvəl. Baxın, Muradın yaşı budur. 2də 1 x çıx 3. 6 il əvvəl doğulsa üzərinə 6 gələcəm. Çünki böyüyəcək. Kamran 8 il sonra doğulsa 8 çıxacaq. Və Muradın yaşı Kamranın yaşından 4 vahid çox olar. Murad çoxdursa Kamran azdır. Az olan üstə 4-ü gəldim. Çoxa bərabərlədim. Qalanı yenə hesablamadım.
Bunu gəlin hesablayaq. 2-də 1x, buradan yazıram sizin. 2-də 1x. Üstə gəl 3. Yəni 6-dan 3-ü çıxdım. 6-nın işarəsini saxladım. Bərabər x çıx 4. 8-dən 4-ü çıxdım. 8-in işarəsi. Hər zaman böyüyün işarəsi qalır. İndi hər birini mən 2-yə vurub məxrəcdən azad edirəm. Siz istəyirsiniz x-ları bir tərəfə toplayın, o birisləri bir tərəfə. Hamısı eyni şeydir. 2-lər gedir x, üstə gəl 6, bərabərdir 2x çıx 8. X də bərabərdir 14-ə. X-in qiyməti oldu 14. Kəmranın yaşını tapın. D variantı kəmranın yaşı 14-ə bərabərdir. Bəli, D yazanlar doğru cavabımızı yazıblar. 13-cü sual sertifikasiya imtahanında olmuş imtahan suallarındandır. Bunu FES-in kitabından da dəfələrlə işləmişik. Sınaqlarımızda, ödənişli dərslərimizdə hamısında sizlərlə bərabər yazmışıq. İclas 12:00-da başladı. Yazdım bura. 12:00-da iclas başladı. Əvvəlcə direktor 17 dəqiqə çıxış etdi. Daha sonra 7 müəllim. Deməli, birinci direktor çıxış edir. Sonra 1, 2, 3, 4, 5, 6 və 7 müəllim. Hərəsi 10 dəqiqə olmaqla çıxış etdi. Çıxışlar arasında 1 dəqiqə 30 saniyə fasilə oldu. Ən sonda iclası bitirmək üçün direktor yenə 10 dəqiqə çıxış edir. Deməli, direktor əvvəlcə 17 dəqiqə çıxış edib. Ən sonda 10 dəqiqə çıxış edib. Düzdür? Müəllimlərin hərəsi 7 müəllim hərəsi 10 dəqiqə çıxış edib. Yazıram. Direktor 27 dəqiqə. 17 və 10. Müəllimlər 7 müəllimdir. Hərəsi 10 dəqiqədən 70 dəqiqə. Fasilələrə baxaq. Direktor və 2 dəfə çıxış edib. Müəllimlər 7 dəfə. Cəmi 9 çıxış var. 9 çıxış varsa 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə ara var. Deməli, fasilələr 8 dənədir. Hərəsi 1 dəqiqə, nə qədər 30 saniyə. Bunu da 1 dəqiqə 30 saniyə vursa 8-i 12 eləyəcək, 12 dəqiqə. Bunu kalkulyatorla 8-i 1.5-ə vurub da görə bilərsiniz, vaxtınız getməsin. Deməli 27 dəqiqə direktor, 70 dəqiqə müəllimlər, 12 dəqiqə fasilə. 9, 109 dəqiqə bizim iclasımız davam edir. Bu da 1 saat 49 dəqiqə deməkdir. 60 dəqiqə 1 saatdır, 49 dəqiqədə qalır. 12 fısır-fısırın üstə 1 saat 49 dəqiqəni gəlirəm. 13:49 etmiş olur. B variantı 13:49 bizim cavabımızdır. 14-cü sualımız. Yüzlüklərə qədər yuvarlaqlaşdırıb 4-ə vurduqda hasildə 3200 alınan ən böyük 3 rəqəm ədədin rəqəmləri cəmini tapın. Baxın, yüzlüklərə qədər yuvarlaqlaşdırıb 4-ə vuranda 3200 alınsın. Buna görə mən 3200-ü 4-ə bölürəm. 3200 bölünsün 4 bərabərdir 800 elədir. İndi yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 800 alınan ən böyük 3 rəqəmli ədəd 849 olur. Niyə? 8-in sağına 4 yazdım, qalanların 9 elədim. Yuvarlaqlaşdırma dərs sahına baxa bilərsiniz. 849-un rəqəmləri cəmini soruşur. Bərabər. Rəqəm cəmi 17, 21. Cavab oldu 21. E variantı bizim doğru cavabımızdır. Baxırıq 15-ci sualımıza. Ana qızından 48 yaş böyüdür. Deməli, ana var və qızı var. Biri x-dir, biri x üstəgəl 48-dir. Ananın yaşını qızın yaşına böləndə natamam qismətdə 8, qalıqda 6 alınır. Deməli, ananın yaşını qızın yaşına böləndə natamam qismətdə 8, qalıqda nə alınır? 6 alınır. İndi gəlin biz burada ananın yaşını tapaq. Bölünəni tapmaq üçün böləni qismətə vurub üzərinə qalığı gəlirik. Buradan da 7x bərabərdir 42, sağa sola keçirdim. X bərabər neçə? 6. Deməli, qızın yaşı 6, ananın yaşı 48 üstəgəl 6, yəni 54-dür. Ananın yaşının rəqəmləri hasili. 54-ün rəqəm hasili 5 vurulsun 4 bərabərdir 20. Cavabımız oldu D variantı 20-yə bərabər. Baxırıq 16-cı sualımıza. İllik xərci 15600 olan bir insan 25 ay yığdığı pulla. Baxın, illik xərci 15600-dürsə, mən tez 15600-ü bölərəm 12 aya. Çünki bir ilimiz 12 aydır və görüm 12 ay ərzində bu adamın, yəni bir ayı hər ayında xərci nə qədərdir? Ona görə 15600 12-yə bölündə 1300 manat edir. Dəqiq kalkulyatorla bölüb də yoxlaya bilərsiniz. 15600 bölünsün 12 elədi 1300. Əla. 25 aya isə bu qədər pul yığıb. 24000 manat pul yığıb. Əgər 25 aya 24000 pul yığıbsa 24000-i bölərəm 25-ə. Görüm bir aya nə qədər pul yığıb. 24000-i böləndə 25-ə eləyir 960. Aya 960 pul yığıb. Baxın, 1300 xərcləyir, 960-da qırağa atır.
Deməli bu qədər qazanır ki, bunları eləyə bilir də. Mən də 960 ilə 1320-ni toplayacağam. Nə edəcək? Deməli 1300'ü toplayacağam. 0, 6, 2 yazda 1 yadda 2. 2260. B variantı 2260 manat. Deməli bu adam aylıq maaş qazanır. Baxırıq 17-ci sualımıza. Süd qutularını daşıyan maşının yük yeri kuboid formalı, tilləri 7 metr, 8 metr və 10 metrdir. Kub formalı fiqurların tili isə 20 santimetrdir. Bu maşının neçə süd qutusu yerləşdiyini tapın. Biz əvvəlcə bu sualda eyni vahidə gətirməliyik. Eyni vahidə gətirmə bizim işimizi rahatlaşdıracaq. Hamısına eyni vahid, məsələn, santimetr, desimetr, metr, nə istəyirsiniz gətirin. Gəlin bugün hamısını desimetr eləyək. 7 metri 70 desimetr edirəm. 8 metri 80 desimetr, 10 metri 100 desimetr eləyəm və həcmi tapıram. Baxın, hovuzun içinə su yığırlarsa, qutunun içərisinə qutu yığırlarsa, yük maşının içərisinə qutu yığırlarsa bu həcmdir. Yox, əgər divarlara aboy vururlarsa, yerə kafel vururlarsa, bu isə səthinin sahəsidir. Bax, yadınızda saxlayın, qızıl bir qaydadır, imtahanda çox köməyinizə gələcək bir qaydadır. Vururam bunları bir-birinə, həcmi tapıram ki, 560 min desimetrin kvadrat kubu bunların həcmidir. Yəni maşının həcmi. Kub formalı fiqurun tili isə 20 santimetrdir. 20 santimetrdə desimetrə çevirəm 2 desimetr edir. 2 vur 2 vur 2 bərabərdir 8. Qutardı. 560 mini böləcəm 8-ə. Bu 8 desimetrin kubudur. Bərabər 560 mini də 8-ə böləndə 70 min süd qutusu edir. Cavab oldu D variantına bərabər. Bu suala çox diqqətli yanaşın. Baxırıq 18-ci sualımıza. Birinci boru 20 saniyə 180 litr su axıdır. 20 saniyə 180-dirsə, 180-i tez bölürəm 20-yə, saniyə 9 litr su axıdır. Bunu bildim. Obisiz 15 saniyə x axıdır. Bu haqqında məlumatım yoxdur. 2 boru açılanda 7100 litr su dolur. Neçə dəqiqəyə? 5 dəqiqəyə. Mən 5 dəqiqəni çevirəm saniyəyə. Eləsin 300 saniyə. Niyə çevirdim? Çünki bunun 1 saniyədə gördüyü iş var əlimdə. Ona görə 300 saniyəyə çevirməyim daha yaxşıdır. İndi birinci boru saniyəyə 9 litr su tökürsə, bəs 5 dəqiqəyə, yəni 300 saniyəyə nə qədər su tökər? 2700 litr. Deməli 7100 litr hovuzun suyunun 2700'ünü birinci boru tökür. Yerdə qalan 4400'ü də ikinci boru 5 dəqiqə ərzində tökmüş olacaq. Əgər 4400'ü ikinci boru 5 dəqiqə ərzində, yəni 300 saniyə ərzində tökürsə, bəs 1 saniyəyə nə qədər su tökür? Bax, bunu tapmaq istəyirəm. Ona görə 4400'ü ikinci borunun 5 dəqiqəyə gördüyü işi bölürəm 300 saniyəyə. Böləndə də sıfırlar gedir. Bunu belə saxlayıram. Bax, 3'də 44 kimi. Yəni 4400'ü 300'ə böləndə kəsirli bir şey alınır. Kalkulyatorla böldünüz, alınmadı. Görürsünüz? Alınmadı, canımız sağ olsun. 3'də 44. 1 saniyəyə bizim bu ikinci borumuz 3'də 44 litr su tökür. Bizə 1 saniyə yox, 15 saniyə lazım. Ona görə vuracam 15'ə. 15'dən 3 ixtisar gedir 5. 0 yazda 2 yadda 220 litr. Cavab oldu B variantına bərabər. 19-cu sualımız aşağıdakilərdən neçəsi düzgündür? Gəlin baxaq. 3,02, 3,2 və 0. Yəni boşluqlara rahatlıqla 0 yaza bilərsiniz. Vergüldən sağda 2'dir, vergüldən sağda 20'dir. Təbii ki 20 olan böyüdür. Yəni sağ tərəf həqiqətən də böyüdür. Biri 3 manat 2 qəpikdir, biri 3 manat 20 qəpikdir. Hansı böyüdür? 20 qəpik. Burada 5,25, 5,05. Bax, vergüldən sağdakı eyni sayda ədədə baxıram. İstəsəz burada, bunu da 3 rəqəmli, bunu da 3 rəqəmli eləyə bilərsiniz. Yəni burada 0 ata bilərsiniz. Burada 2 ata bilərsiniz. Çünki burada 2 var. Bu 250'dir, bu 0,52'dir. Əlbəttə 250 daha böyüdür. Bu doğrudur. Sonra bunlar bir-birinə bərabərdirmi? Xeyr deyil. Bunun arxasına 0 atsam 701, 710 səhvdir. Bu bundan böyüdürmü? Xeyr, bunlar əslində bir-birinə bərabərdir. Çünki bu da 700'dür, bu da 700'dür. Yəni bu bərabər olmalıdır, bu da səhvdir. Burada bunun arxasına 0 atsam, bu 151'dir, bu 150'dir. Yəni boşluqlara nə qədər istəsəz 0 ata bilərsiniz. Eyni sayda, vergüldən sağda eyni sayda ədədləri müqayisə edirik. 151 150'dən böyüdür. 3 dənəsi doğrudur. 1, 2, 5, 3 dənə doğrudur. 20-ci sual, diaqram sualı, diqqətli olaq. Aşağıdakı diaqramda buketdəki güllərin sayı göstərilmişdir. Qızıl güllərin sayı, qızıl güllər görürsünüz boz rəngdə olanda 25 dənə. Bütün güllərin 21'də 5 hissəsidir. Baxın, 25 nəyin 21'də 5'idir? Bunu 5'ə bölüb 21'ə vururam. Eləyir 5 və 105.
Deməli bütün günlərin sayı 105 imiş. Və lalələrin sayını soruşur. Lalə də göy rəngdə olduğuna görə, göy də 21-də 2 olduğuna görə, bunu da 21-də 2-sini tapıram. Eləyir 10 dənə lalə. C variantı bizim cavabımızdır. Növbəti sual. Sertifikasiyada qarşımıza çıxması ehtimal olunan faiz sual tiplərindəndir. Düzbucağlının enini 10%, uzunluğunu 20% artırdılar. Sahəsi necə dəyişdi? Ürəyiniz istəyən ədədlər yazaraq bir düzbucaqlı götürə bilərsiniz. Bilirsiniz ki, kvadrat həm də düzbucaqlıdır. Bu mənim sizə məsləhətimdir. Normalda müəllim, mən özümdən düzbucaqlının enin 10, uzunluğun 20 götürdüm. Alınacaq mı? Alınacaq. Nə bilim, enin 50, uzunluğun 500 götürdüm. Enin 3, nə bilim, uzunluğun 20 götürdüm. Cavabı ala biləcəmmi? İstənilən ədəd yazsan, sualın cavabını alacaqsan. Əgər qaydanı bilirsənsə. Amma yox, biraz hesablamadan narahatsansa və istəyirsən ki, daha işin rahat olsun, mənim məsləhətim olar ki, tərəfləri 10 olan kvadrat götür. Bu mənim sənə məsləhətimdir sadəcə. Bütün hallarda alınır ha, ola bilməz ki, alınmasın. Hamısında alınır. Amma bunda daha tez alınır. Necə? Müəllim, axı bu kvadratdır. Bilməlisən ki, kvadrat həm də düzbucaqlıdır. Mən də ona görə özümdən bir rahat olsun deyə tərəfləri 10 olan bir kvadrat götürdüm. Yəni düzbucaqlı götürdüm. Bunun sahəsi 100'dür hazırda. 10 vur 10, 100. Bunun enini 10% artıracağım. Onu 10% artırmaq, yəni bir vahid artırmaq deməkdir. Yəni bunun yenisinin enin 11 eləyəcəm. Uzunluğunu 20% artıracağım. Onu 20% artırmaq, yəni 2 vahid artırmaq deməkdir. Onun üstə 2 gəldim, 12. Və 11'i 12'yə vuracağım. Eləcə 132. Əvvəl 100 idi, indi 132 oldu. Neçə faiz artdı? 32% artdı. Müəllim, hər zaman mı bu yolla yaza bilərik? Bəli. Bu yol daha tez və daha rahat görünən bir yoldur. Məsləhətim budur. 22. Adil saat 9:00-da məktəbə çatmaq qərarına gəlmişdi. O təyin etdiyi vaxtdan 3 dəqiqə tez məktəbə çatdı. Baxın, Adil 9'da çatmalı idi. 3 dəqiqə tez çatır. 8:57-də. 3 dəqiqə tez. Yolumuz da 5 hissədən ibarətdir. 1, 2, 3, 4, 5. Adil yolun 5'də 3 hissəsini getdikdən sonra saatına baxdı. Yolun 1 hissəsi, 2 hissəsi, bu da 3 hissəsi. 5'də 3'ünü gedir. Nə qədərsə qalır? 5'də 2'si qalır. Və saatına baxdı. Saat 7:41'i göstərdi. Gəlin baxaq. Saatımız 7:41'i göstərdi. 2 hissə yol qalıb və saat 7:41'i göstərdi. O bütün yolda eyni sürətlə getmişdirsə, ümumi yolu neçə dəqiqəyə qət edib? Baxın, 7:41'dən burada 7 deyəndə 8 olmalıdır. Bunu düzəldək, birdən deyərsiniz müəllim. Axı 1 saat falan qədər deyir. Bunu 7:41 yox, 8:41. Yaxşı, 7:41 nə eləyir? Bəlkə elə 7:41. Yaxşı, 7:41'dən 8:57'yə qədər görək. Adətən bu suallarda 8:41 olur. İndi görək hansını düşünmüşük. 8:57'dən 7:41'i çıxıram. 8:57'dən 7:41'i çıxdım. 7'dən 1 çıxanda 6, 5'dən 4 çıxanda 1. Bu da elədi 1 saat 16 dəqiqə. 1 saat 16 dəqiqə bilirsiniz də 76 dəqiqə deməkdir. Yəni bu adam bu iki yolu 76 dəqiqəyə qət edib. 2 yolu 76 dəqiqəyə qət edibsə, bəs yolun birini neçə dəqiqəyə qət edib? Yolun birini 38 dəqiqəyə qət edib. Yəni bura 38 dəqiqə, bura 38 dəqiqə. Bütün yolda da sürətə eyni olduğuna görə hər yerə 38'lərimi yazıram. Yolumuz 5 hissədən ibarətdir. Hər biri də 38 dəqiqə olduğuna görə 0 yazdıq. Deməli 4 yadda 20, 15, o da 4, 190. Bəli, belə düşünülüb, yəni 741 doğru qoyulub. E variantı 190 dəqiqə bizim cavabımız. Bir daha deyirəm. İndi çaşdıracağım müdavimlər. 7:41'də buradaydın. 8:57'də bura çatdın. Bu iki hissə yolu neçə dəqiqə getdin? Birinci sinif səviyyəli bir sual verim sənə. 7:41'dən 8:57'yə qədər bu iki hissə yolu neçə dəqiqə getdin? 1 saat 16 dəqiqə, yəni 76 dəqiqə. Yaxşı, 76 dəqiqə 2 hissə yolu getmisənsə, bəs hər bir yol neçə dəqiqə imiş? 38. Yolumuzun da 5 hissə olduğunu bilirəm. 5'i 38'ə vururam. 5 vur 38, 190 bizim cavabımızdır. 23-cü sual. Ədədində 7 rəqəminin mərtəbə qiymətlərinin cəmi ilə. 7'nin mərtəbə qiymətləri cəmi deyəndə harda 7 görürəm yerinə olduğu kimi 7'ni yazıb qalanlarını 0 eləyirəm. 7 rəqəminin mərtəbə qiymətlərinin cəmi bu ədəddir. 7 milyon 70 min.
5 ədədinin mərtəbə vahidlərinin cəmi. 5 ədədinin mərtəbə vahidləri cəmi deyəndə harda 5 görürəm, yerinə 5-i 1 yazıram, qalanların 0 etmiş oluram. Bu da oldu 5-in mərtəbə vahidlərinin cəmi. Və bunların da axırda cəmini istəyir. 0, 1, 0, 1, 7, 0, 7, 1. 17, 0, 70, 0, 7, 10, 10. C variantı bizim cavabımızdır. Və yaxud da bunu heç uzatmadan deyirsiniz ki, ay müəllim, 5-lərin mərtəbə vahidi istəyirsə 5-lərin yerinə 1 yaz. 7-lərin mərtəbə qiymətini istəyirsə 7-lərin yerinə mərtəbə qiyməti 7-ni yaz. Qalanlarını da 0 elə də. Nə özü yorursan? Axı sən əjdaha bir yol demisən. C variantı bizim cavabımızdır. 24. Radiusu 10 cm olan çevrənin xaricinə çəkilmiş kvadrat. Radiusu 10 cm olan çevrənin xaricinə çəkilmiş kvadratın tərəfi 20 cm-dir. Bunu sən əzbər bilirsən və imtahanda da qarşınıza çıxacaq. Radius 10-dursa, kvadratın tərəfi 20-dir. Və bu kvadratın perimetri. Perimetr 20 vur 4, 80-dir. 80 cm. Həm bu başqa bir bərabər yanlı trapesiyanın perimetrinə bərabərdir. Yazdım bura 80. Və oturacaqlar 14, 18, bərabər yanlı deyə tərəflərə x yazdım. X-i soruşur, yan tərəfi soruşur. 14 üstəgəl 18 üstəgəl x üstəgəl x bərabərdir 80. 2 yazdıq, 1 yadda 32 üstəgəl 2x bərabərdir 80-ə. 2x bərabərdir 80-dən nə edəcəm? 32-ni çıxmış olacaq. 80 çıx 32. Elədi 48. X də bərabərdir 24. Deməli, yan tərəflər C variantı 24-ə bərabərdir. 25-ci sualımız sizə nihai konşi uğurları nə işə sualdır? Yəni imtahanda hər birinizə uğurlar olan bir sualdır. İnşallah imtahanda nəticəniz ürəyinizcə olar və heç nədən qorxmayın. Bilin ki, ən azı sertifikasiya imtahanı deyirəm ki, məktəb dərsini bilirsə imtahandan 100% keçmisiniz. Qalıb sadəcə daha diqqətli olub istədiyiniz o ən yüksək balı yığmaq. İsaməddin sözünün hərflərini ayrı-ayrı vərəqlərə yazaraq torbalara yığdılar. Torbadan çıxarılan bir hərfin sait olma ehtimalını tapın. İsaməddin sözündə neçə hərf varsa məxrəcə yazırıq, 9 hərf var və neçəsi saitdirsə, axtardığımız saitdir axı, neçəsi saitdirsə bunu da surətə yazırıq. İ hərfi, A hərfi, Ə hərfi, İ hərfi 4-ü saitdir. Ona görə 9-da 4 bizim doğru cavabımızdır. D yazmaq istəyən qaza gələnlər 9-da 4, 4 drop 9 yazılır. Yəni 9 məxrəc sağda, 4 solda qeyd olunur. Belə əjdahalarımız videomuzu bəyənin, paylaşın və rəydə də öz ürək sözlərinizi bildirməyi unutmayın. İnşallah hər birinizin nəticəsi yüksək olar, ürəyiniz istəyən nəticəni əldə edərsiniz. İmtahandan keçəndən sonra, bitirəndən sonra bu nömrəyə zəng vuraraq 055 527 25 99 WhatsApp nömrəsinə yazaraq, zəng vuraraq siz də öz nəticənizi bildirməyi unutmayın. Bilirsiniz ki, hər üç fəndən sadəcə və sadəcə FES Akademiyada hazırlaşan, sertifikasiya hazırlaşan müdavimlərə 60 bal toplayan əjdahalarımıza 500 AZN pul mükafatı təqdim edəcəyik inşallah. Hər birinizə uğurlar, mükafatı alsaz da almasaz da əsas odur ki, nəticəniz ürəyinizcə olsun. Müsahibə dərslərinə qoşulmaq üçün bu nömrəyə imtahandan çıxan kimi yazıb özünüz üçün yer saxlaya bilərsiniz. Sağ olun, nihai konşi görüşünə nişo. Yəni növbəti canlı dərslərdə görüşərik. Hələlik.